Azərbaycan-Ermənistan sərhəddində yanğın başlayıb. Kanal 13 xəbər verir ki, bu barədə reportun qərb mərkəzindən məlumat verilib. Ermənistanla Qazax rayon sərhəddində düşmən quru ot sahəsinə od vurub. Qaymaqlı kəndi ilə sərhəd olan ərazidə baş verən yanğının kənd ərazisinə keçməməsi üçün 3 yanğın söndürən maşın cəlb olunub. Qeyd edək ki, Azərbaycan tərəfdəki əraziyə yaxın yaşayış evləri yoxdur.